Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir rahmanir rahim. Bədəvlərdən üzrlü olduqlarını iddia edənlər evdə qalmaq üçün onlara icazə verilsin deyə gəldilər. Allaha və onun elçisinə yalan danışanlar isə evdə otururdular. Onlardan kafir olanlara ağrılı acılı bir əzab üz verəcəkdir. Allaha və onun elçisinə sadiq qalacaqları təqdirdə acizlərə, xəstələrə və döyüşdə vuruşmağa vəsait tapa bilməyənlərə evdə qalmaqda heç bir günah yoxdur. Yaxşı işlər görənləri danlamağa əsas da yoxdur. Allah bağışlayandır. Rəhmlidir. Miniklə təmin edəsən deyə sənin yanına gəldikdə, sizin üçün minik tapa bilmirəm dediyin zaman, cihad üçün xərcləməyə bir şey tapa bilmədiklərindən ötürü kədərlənib gözləri dolmuş halda geri dönənlərin də heç bir günahı yoxdur. Yalnız varlı olduqları halda Evdə qalmaq üçün səndən icazə almağa gələnlər danlanmalıdırlar. Onlar arxada qalanlarla birgə daldalanmağa razılaşdılar. Allah onların qəlbini möhürləmişdir. Məhz bu səbəbdən onlar özlərinin ağibətini bilməzlər. Döüşdən qayıtdığınız zaman sizdən üzr diləyəcəklər. Bəki üzr diləməyin. Sizə əsla inanmayacayıq. Allah sizin işlərinizdən bizi ağah etmişdir. Sonrakı əməllərinizi Allah da görəcək, onun elçisi də. Sonra isə qeybi və aşkarı bilənin huzuruna qaytarılacaqsınız. O da sizə nə etdiklərinizi xəbər verəcəkdir. Yanlarına qayıtdığınız zaman onlardan əl çəkəsiniz deyə qarşınızda Allah'a and içəcəklər. Siz onlardan üz döndərin. Çünki onlar murdardılar. Qazandıkları günahların cəzası olaraq sığınacaqları yer cəhənnəm olacaqdır. Qarşınızda and içəcəklər ki onlardan razı qalasınız. Səzonlardan razı olsanız da Allah fasik qovumdan razı qalmaz. Qəbilələr kəfirlik və münafıqlıq baxımından daha betər. Allahın öz elçisinə nazil etdiyi qanunları bilməməyə daha meyllidilər. Allah biləndir, müdrikdir. Bədəbilərdən eləsi də var ki, Allah yolunda xərclədiyini itki sayır və sizə bir bədbəxtlik üz verməsini gözləyir. Bədbəxtlik onların öz başlarına gələcək. Allah eşidəndir, biləndir. Bədvələrdən eləsi də vardır ki, Allah'a və axirət gününə inanır, xərclədiyini Allah yanında yaxınlıq və peyğəmbərin dualarına nail olmaq üçün vasitə sayır. Həqiqətən də bu onlar üçün yaxınlaşmağa bir vasitədir. Allah onları öz mərhəmətinə qovuşduracaqdır. Həqiqətən Allah bağışlayandır, rəhimlidir. Çevrenizdəki bədəvilərdən və Mədinə əhalisi arasında münafıqlər var. Onlar 2 yüzlükdə inadkarlıq göstərir. Sən isə onları tanımırsan. Biz ki onları tanıyırıq, biz onlara 2 dəfə işgəncə verəcəyik. Sonra isə böyük bir əzaba qaytarılacaqlar. Digərləri isə günahlarını etiraf etdilər. Onlar yaxşı bir əməllə başqa bir pis əməli qarışdırdılar. Ola bilsin ki, Allah onların tövbələrini qəbul etsin. Həqiqətən Allah bağışlayandır, rəhimlidir. Onların mallarından sədaqə götür ki, bununla onları pak edib təmizə çıxarasan. Onlar üçün dua et. Çünki sənin duan onlar üçün bir təskinlikdir. Allah eşidəndir biləndir. Məyyər onlar bilmirlər ki, Allah qullarından tövbəni qəbul edir, sədaqələri götürür və Allah tövbələri qəbul edəndir, rəhimlidir. Dey ki, işinizdə olun. Allah onun elçisi və möminlər əməllərinizi görəcəklər. Sonra qeybi və aşkarı bilənin yanına qaytarılacaqsınız. O da sizə nə etdiklərinizi xəbər verəcəkdir. Döüşə getməyənlərdən başqaları da vardır ki, onlar Allahın ixtiyarına buraxılmışlar. O ya onlara əzab verəcək, ya da tövbələrini qəbul edəcək. Allah biləndir. Müdrikdir. Münafiqlər Mütəffiqlərin çıxıb getmədiklərini güman edirlər. Əgər mütəffiqlər bir də gəlmiş olsaydı, onlar bədəbilər arasında köçəri həyat sürüb baranızdakı xəbərləri soruşub öyrənmək istəyərdilər. Hər yəh aranızda olsaydılar, ancaq azacıq döyüşərdilər. Geri qalan bədəbilər sənə Var dövlətimiz və ailələrimiz bizi döyüşə getməkdən yayındırdı. Allahdan bizim üçün bağışlanma dilə deyəcəklər. Onlar qəlbində olmayanları dilləri ilə deyirlər. Beşi, De əgər Allah sizə bir zərər yetirmək və ya bir xeyir vermək istəsə, onun edəcəyi işin qarşısını kim ala bilər? Xeyir Allah sizin nə etdiyinizdən xəbərdardır. Geri qalan bədəvələrə də ki, siz çox güvətli bir təfiyə qarşı döyüşməyə çağırılacaqsınız. Siz ya onlarla döyüşəcəksiniz, ya da onlar müsəlman olacaqlar. Əgər itaat etsəniz, Allah sizə gözəl bir mükafat verər. Yox, heyr, daha əvvəl üz döndərdiyiniz kimi üz döndərsəniz, o sizə ağrılı, acılı bir əzab verər. Bədəvələr biz iman gətirdik dedilər. Peki, De siz qəlben iman gətirmədiniz. Ancaq biz müsəlman olduq deyir. İman sizin qəlblərinizə hələ daxil olmamışdır. Əgər Allah'a və onun elçisinə itaat etsəniz, o sizin aməllərinizdən heç bir şey əskiltməz. Şübhəsiz ki, Allah bağışlayandır, rəhimlidir.